kısmet olmadı. Bəli, gelmedi. Çünkü necə ki uzaq yoldan bu kadar siz maddi vəsait sərf eləmişsiniz, vaxtınızı sərf eləmişsiniz, neçə gündür gəlirsiniz. Sırf İbrahim Tahsisəsi malicə etmək üçün ki biz burada sizə şərait yaradaq, siz buradan səslənəsiniz və onu məsəl üçün tanıyanlar, bilənlər, ona yaxın olan insanlar ola bilsin ki sizin bu sözlərinizi eşitsin və sizi dəvət etsinlər. Bəli, Gəncədən gəlmişəm, Gəncədə yaşayıram. Təbii ki. Orada yəni ki biraz mən faktla iş gördüyüm üçün yəni onu hardan tapa bilərəm? Biraz sizi sonra mı yaxın adamlar dedilər. Oradan getdim, üzr istəyirəm, söz çalışacağım ki dayanım ki çox insanlar danışmaq istəyir. Getdim bizim Gəncədə Türkiyə konsulluğu var. Oraya getdim, adını çəkməyəcəm. Onlar da yəni məni tanımırlar axı. Yəni deyər ki görəm ona nə olub, bu kimdir? Amma qəbul Allah onlarıma məni onlara dinləməyə məcbur elədilər ki dinlə. Telefonlar verdilər, amma telefonlar da bilirsiniz nə telefonlardır. Cavab gəlmədi. İndi mən sizə bir dənə yenə sual verəm. Sualınıza cavab üzr istəyirəm. Onu verdiniz artıq. Məni qane etdi. Ki mən onu həqiqətən beynim o ilk dəfə yəni onun hansı səbəbdən malicə düzün mən düz danışan insanam. Yalanı da sevmirəm. O ilk dəfə ki bir qızla televizorda görmüşəm onu. Evləndi cavan qızla. Mən onda çox İbrahim Tahsisəsi yadınıza salıb. Boşandı ondan. Bir onda bəli gördüm. Çox da narahat oldum ki böyük səhv elədi. Dedim ki mən bunu sağalda bilərəm. Mən ad indi verimsəm də bəlkə də olmaz. Məsləhət olsa sizə deyərəm sonra deyəsiz. Bir böyük bir Azərbaycanın oğlunu sağaltması indi evdə məni qoymadılar ailəm. Ay mama biz mən universitetdə oxuyuram getmə. Bizi belə amma İbrahimi qoyurlar. Elə deyil. Düz başa düşün. Orada eşidin. Mən biraz yəni yəqin ki mən o evin təsir altında 19 ildə İslamiyyətləşim qalmamışdım. Pamela xanım mən sizə sual verəcəm onda siz dayanırsınız. Siz danışanda mən dayanıram. Ki birbirimizə mane olmayaq. Demək ki siz mənə indi göstərəcəksiniz. Tutaq ki bu kişi İbrahim Tahsisəsidir. Elgiz Mindiz təyyarəyə getdi onu razı saldı götürdü gətirdi Bakıya. Bu kişi gəlib oturub burada bu İbrahimi. Siz bizə nümayiş etdirəcəksiniz ki bu İbrahimi siz necə müalicə eləyəcəksiniz? Və reklamlardan sonra inşallah. Və studiyamıza mı hansı formada müalicə edəcəksiniz? Buyurun. Müəllim, qoy sual. Üzr istəyirəm. Tələsməyin Minayə xanım. Üzr istəyirəm. Buyurun. Birinci oğlanın dərdi. Bilirəm, oxşamır İbrahim Tahsisə. O yani, formanı deyirəm. Üzr istəyirəm. Buyurun. Forma bilirsiniz mi nədir? Yəni ani bir dəqiqəyə forma göstərmək forma bir başqa şeydir. Forma nədir? Burada hamısı yalanla danışa bilərəm. Buyurun, ya. Buyurun, təbii ki. Yəni, möcüzə, Allahın möcüzələri var. Bəli. Amma Peyğəmbərin möcüzəsi olmadı. Bir Musa Peyğəmbərin möcüzəsi oldu. Siz dindar olmadığınıza görə, ilahiyyətçi olmadığınıza görə, keçən dəfə mən dedim, mənim aparıcısı olduğum verilişdə ilahiyyətçi olmayan şəxslər dindən danışmasın. Yox, sizin mənim ixtiyarım yoxdur. Siz evdar xanımsınız. İddia edirsiniz ki, biri sizə hansısa bir güc veriblər, bəxş ediblər. Amma verilir. Başa düşürəm, mən heç nə demirəm. Tamila xanım, Allah ömrünüzü uzun eləsin. Tək ki siz dedikləriniz doğru olsun. Tək ki insanlara siz şəfa verəsin. Mən buna görə çox sevinirəm. Və bu verilişi də biz ona görə açmışıq ki, sizin kimi, yəni ki, belə qabiliyyəti olan insanlar, əgər təbii ki, bu varsa da, onu biz ortaya üzə çıxardıq, cəmaata deyək ki, bax, bu adamın qabiliyyəti var. Buna inanmaq olar. Məsələn, xəstələrini etibar eləyə bilərsiniz. Bəli. Ondan sonra bax bu mənada yanı. İndi deyirəm bax İbrahim də indi təsəvvür eləyək ki hərçənd ki bu adamda da çox maraqlı xəbərlər var. Bu şəxsin evinin altında məxluqlar yaşayır, iddia eləyib yata bilmirlər, bunlar yaşaya bilmirlər, indi özü bu vaxtda danışacaq. Amma iki dəqiqəlik bu kişi İbrahimdir. İndi siz gəlirsiniz, salam belə ki, əleykümə salam. Gəlin bura mənim yanıma. Mən gələ bilərəm, gəlin. Amma... Bak görüşün, siz təbii deyəcəksiniz ki, imperatorsunuz, gözəl oxuyursunuz, mən sizə valihəm. Siz necə gözəl oxuyursunuz? Olar mı mən danışılmaq söz verdiniz? Mən İbrahim tatlı səsə deyə bilmərəm gözəldir. Yox, gözəl oxuyursunuz deyirəm. Gözəl, bəli, çox gözəl. Gözəl oxuyur. Hə, yəni onun həqiqətən lirik mahnıları, üzr istəyirəm. Buyurun, arxanım, buyurun. Dinləyəm. Siz konservatoriya qutarmamısınız da yəqin ki. Hə, şükür Allah. Yəni, eşitirsiniz məni. Bir dəqiqə üzr istəyirəm. Gəncələrin gözəlsiniz, quzu kəsərəm sizə. Bizim vaxtımız çox azdır. Adamlar çoxdur. Mən deyirəm ki, İbrahim tatlı səsin vətəndaş xəstədirsə, burada xəstə varsa, bu xəstə deyil axı.